Salamlar dostlar, mən Tunca. Yeni bir videomuzla qarşınızdayıq. Bugün sizlərlə Məmməd Əmir Əsədzadə Atatürk arasındakı münasibət haqqında danışacağıq. İndi isə keçək videomuza. Videomuzda keçməzdən əvvəl kanalıma abunə olub videonu bəyənməyi unutmayın. Məmməd Əmir Əsədzadə 1922-ci ilin sonlarından 1931-ci ilə qədər Türkiyədə mühacirət həyatı yaşayıb. Sonradan isə 1947-1955-ci illərdə yenidən Türkiyəyə qayıdaraq fəaliyyətinə davam etdirib. 1922-31-ci illərdəki Türkiyə həyatı görkəmli dövlət xadimi Türkiyə Cümhuriyyətinin qurucusu Atatürkün ölkəyə başçılıq etdiyi dövrə təsadüf edib. 1923-cü ildə İzmirdə keçirilən kitab festivalında Əsuzadənin elə həmin ildə İstanbulda nəşr etdiyi Azərbaycan Cümhuriyyəti kitabı Atatürk mükafatına layiq görülüb. Qeyd edək ki, həmin kitab Atatürk öz şəxsi kitabxanasında da saxlayıb. Rəsulzadəyə və bütövlükdə Sovetlər Birliyindən olan mühacirlərə Atatürkün münasibəti Sovet dövlətinin təzyiqi altında təcrüzən dəyişib və 1931-ci ildə onların ölkədən çıxması tələb edilir. Atatürkün sonradan imzaladığı sənədlərdə isə digər ölkələrin mühacirlərlə yanaşır. Rəsulzadənin nəşr etdiyi qəzət və jurnalların Türkiyədə yayımı qadağan olunur. Rəsulzadə Türkiyə dövləti ilə əlaqəsini əsasən tanınmış dövlət xadimi Həmdullah Sübhi Tanrıövər vasitəsilə qurub. Ona Atatürk ilə şəxsi münasibətinə və görüşlərinə ait hələlik əsaslı mənbə əldə edilməyib. Lakin Rəsulzadənin Atatürkə münasibəti yüksək səviyyədə olub, onu qurtulan şərqin simvolu adlandırıb. Qeyd edək ki, Stalinlə Rəsulzadənin yaxın münasibətləri şübhəsiz ki olub. Hər ikisinin apardığı mübarizənin də hədəfi eyni idi, çarizm rejimi. Rəsulzadə Müsavət Partiyasındakı fəaliyyətinə qədər sosial-demokrat ideyalarının sahibi olub, bolşeviklərlə yaxınlıq edib. Müəyyənləşdirilib ki, Stalin Bakıya 1904-cü ilin iyununda bolşevik təşkilatının fəaliyyətini gücləndirmək üçün gəlir. O, yüksək bacarığı, çalışqanlığı və sarsızılmazlığı ilə seçilirdi. Dostları isə onu Koba adlandırırdı. Koba Gürcülərdə bir quldur dəstəsinin qəhrəmanının adı idi. Bakıya gələndə 1904-cü ildə onun 25 yaşı var idi. Onun və fəaliyyətini gücləndirdiyi RSTF-nin Bakı təşkilatının əsas məqsədlərindən biri burada olan fəal siyasətçilər və təşkilatları öz tərəflərinə çəkmək idi. Rəsulzadənin də o zaman yaratdığı Azərbaycanlı Gənc İnqilabçılar Dərnəyi müsəlmanlar arasında maarifçilik fikirlərini yayır, təşkilat üzvlərində milli hisslər oyadır, Rus məktəbəlinə tədric olmayan türk dilini öyrədirdi. Fəhlələr arasına gedib azadlıq və inqilabi fikirlər yayırdı. Bu təşkilatın fəallığı Stalin və onun bolşevik dəstələrinin dostlarının diqqətinə səbəb olmuşdu. Onları ilk dəfə əmisi oğlu Rəsuloğlu tanış edir. Rəsulzadə ilk görüşlərində belə xatırlayır. Bakı ətrafında yerləşən Balaxan neft mədənləri tərəfdə bir zavod fəhlələrinə məxsus evlərin birində olduqca bəsit bir otaq qarşımızda arıq, ortadan biraz hündür boylu şəxs bir çıxdı. Sadəcə geyimli buzatın çopur-çopur olan üzünə diqqət elədi. Ciddi bir halda gülümsəyirdi. Bizi təbii və sərbəst bir ədə ilə qarşıladı. Rusca danışdığında gürcü ləhcəsi qüvvətli hiss olunurdu. Təbii xoşbeşdən sonra söhbət siyasi və sosial məsələlərin üstündən keçdi. Sonradan çarlıq əleyhinə olan müəyyən toplantılarda həm də Təkamül qəzetinin təmsilçisi olan Rəsulzadənin çıxışı Stalin müdafiə etmişdi. Rəsulzadə 1908-ci ildə Bakıda Stalinlə olan bir görüşdə isə onun təklifi ilə Qudokt qəzeti üçün gənc türklərin qələbəsi haqqında məqalə yazdığında bildirdi. Həmin məqalə ilə bağlı fikir müxtəlifliyi olsa da Stalin müdaxilə edir. Rəsulzadənin məqaləsi yerindədir. Orada yürüdülən mühakimə heç haqlıdır. Məqalə basılmalıdır. 1908-ci ilin martın 25-ində Stalin Bakıda həbs edilir. Bayıl həbsxanasına salınır. Həmin il mart-sentyabr ayında onu qaçırmaq baş tutmur. Stalin Vologda quberniyasının Solvitchestok şəhərində sürgün etmək qərarı alınır. Onun istənilən köməyi etmək üçün isə partiya kassasında pul yox idi. Belə bir vaxtda inqilabçılar Rəsulzadənin başçılıq etdiyi Nicat Cəmiyyətinin iştirakı ilə nüfuzlu olan məşhur xanım və bəylərdən, tanınmış aktyor və aktrisalardan mürəkkəb bir dəstə ilə bağ gəzintisi düzənləyirlər. Nəticədə yaxşı gəlir əldə edilir. Rəsulzadə yazırdı. Bizim hissimizə düşəcək gəlir hesabına yoldaş Kobanın qaçırılması finansə etmək üzrə 200 rubl istəmişdilər.
Gəzintinin üçüncü günü pulu apararkən faytonların qabağını əvvəlcədən hazırlamış silahlı adamlar kəsdi. Pulu alıb apardılar. Rəsulzadə doğulduğu Novxanı kəndinin yaşlı adamları isə onu Stalinin çar polisindəki gizlədərək oradakı məsciddə saxlandığını deyirlər. Rəsulzadənin Qaraqanda sürgündə yaşamış oğlu Azər isə xatirələrində onların həbs edərkən qoca nənəsinin Stalin bizim evdə çox olub, o bilsə bizi azad edər fikrini də söyləmişdir. Stalin 1920-ci ildə həbsxanada onunla görüşərkən maraqlı açıqlama verir. Siz keçmiş mübarizə yoldaşsınız, ziyarətimin yeganə səbəbi də budur. Çar istibdadına qarşı mücadilələrinizi, sizin inqilabi hərəkatdakı rolunuzu və əhəmiyyətinizi bilirəm. Bu inqilab üçün gərəkli bir şəxsiyyət olduğunuzu təqdir edirəm. Siz nə öldürüləcək, nə də ömür boyu həbsxanalarda çürüləcək bir insan deyilsiniz. Məncə sizə azadlıq verilməlidir. Stalin Rəsulzadənin xilası ilə bağlı bir neçə fikir söylənilir. Hələlik təsdiqlənməyən bir fakt əsasən o həbs olunanda gizli müsavatın tapşırığı ilə Ağabala Qasımovla Vladi Qafqaza gedib Stalinə məktub çatdırır və Stalinə keçmiş mübarizə barədə xilasa gəlir. Bəzi faktlar isə Stalinin Bakıya hökumətin tapşırığı ilə gəldiyi göstərilir. Çünki 1920-ci ilin noyabrın 6-sında Oktyabr İnqilabının bayramı qeyd olunurdu və Stalin həm də Bakı Şəhər Sovetinin plenumunda iştirak edirdi. Stalin Rəsulzadə ilə həbsxanadakı görüşdə bu sözləri deyir. Buraya gəlincə həbs edildiyini öyrəndi. Stalin Moskvaya getmək məcburiyyətində qalan Rəsulzadə burada Şərqi Dillər İnstitutunun fars və rus dillərini tədris edir. İnstitutda fars və rus dillərini tədris edir. Moskvada yaşadığı müddətdə Stalin ona qarşı diqqətli olur. Lakin Rəsulzadə onun təklif edilən əməkdaşlığı qəbul eləmir. O, Stalinin başçılıq etdiyi Millətlər Komissarlığında şərqi öyrənmə işləri ilə məşğul olacaq bir cəmiyyətdə sədrliyi də razılaşmır. Moskvada yeni yaradılan Şərq Millətləri Komünist Universitetinin Şərq ölkələrində İnqilab Hərəkatları kafedrasında çalışmaqdan imtina edir. Şərqdən Əfqanistandan gələn qonaqlar Sovet hökuməti adından qarşılamaq şərəfi təklifinə qürur sındırmadan deyil. Adi bir mütərcim vəziyyətinə düşmək istəmirəm. Rəsulzadə Moskvada olarkən Azərbaycanda gedən əlifba məsələlərlə bağlı Dünyazadənin şəxsi xahişi ilə bir layihə hazırlayır və bu haqda yazdığı məqalədə Millətlər Komissarlığı tərəfindən nəşr olunan Millətlərin Həyatı jurnalında çap edilir. Onun məlumatı və razılığı olmadan məqalənin sonunda bu əlifbə silahı ilə bağlı fikirlərinin göy kommunizmi müvəqqətiyyətlə yaymaq niyyəti reali gəldiyi qeyd olunmuşdur. Rəsulzadə buna ciddi etirazını bildirmiş, narazılıq məzmununda bir məktubu redaksiyaya göndərsədələr də çap edilməmiş Moskvada siyasi mübarizəyə kənar ədalət içində qalmağı, Müsavat Partiyası rəhbərinin onu xaricə gedib milli hərəkat təmsil edərək faydalı olacağını bildirməsi buradan getmək fikrini qətiləşdirdi. Gizli Müsavat Təşkilatı başçısının müavini Əbdülvahab Yurtsevər yazırdı. Müsavat Partiyasının Gizli Mərkəz Komitəsinin ən mühüm təşəbbüslərindən biri Rəsulzadəni Moskvadan qaçırmaq olmuşdu. Əvvəlcə bir yoldaş vasitəsilə, sonra isə sabiq parlament üzvü mərhum Rəhim bəy Bəkilov və Bakı Əsgəri Təşkilatının rəisi şəhid yoldaşımız Doktor Həsənzadəni bir qədər pul ilə Moskvaya göndərmək sürətlə Rəsulzadə ilə təmasda olmuşdular. Rəsulzadə təklif olunmuşdur ki, elmi tədqiqat adilə Leninqrada getsin. Onun orada rəhmətli Tatar marifçilərdən Musa Cərullah Bigiyevin müəssər yardımı ilə və qayıqla Fin körfəz üzərindəki Finlandiyaya qaçırılması təyin edilmişdi. Rəsulzadə tanımış Tatar marifçi Bigiyevin köməyi ilə Sankt-Peterburqdan Fin körfəzinə, oradan da Finlandiyaya gedir. Burada Fin gözətçilər tərəfindən saxlanılır və 15 gün müddətində Fernogindəki qarantində qalır. Sonra Helsinki-yə gəlib gedib bir ay qədər təkrar koloniyasının müsafiri olur. Buradan isə Almaniya, oradan Parisə, Parisdən isə İstanbula gəlir. İstanbuldan Stalin məktub yazıb getməyinin səbəbini izah edir və ona sayğılarını bildirir. Öz siyasi əqidəmə sadiq qalmaqda bərabər mən eyni zamanda sizin də xeyrxahlığınızı olaraq qalır, şəxsinizə qarşı ehtiram hissi bəsləyirəm. Nəticədə mənə qarşı göstərdiyiniz əlaqəni heç bir zaman unutmayacağıma inanmanız xahiş ilə sizi yaxşı bir xidmət göstərmək üçün bu fürsəti canı dildən təmənnə etdiyimi arz edirəm. Ehtiramla Məmməd Əmir Rəsulzadə, yanvar 1923.
Sonradan Rusiyada Bolşeviklər və Sovet hakimiyyəti əleyhinə kəskin fəaliyyəti Stalin narahat etdi. Bolşeviklər partiyasının başçılığı edən Stalin və Suzadə əleyhinə hazırlanan kitabda aşağıdakı tezislərin olmasını şəxsən özü məqsədə uyğun bilmişdi. Satqınçılıqda o Bolşevik idi, lakin onlara xəyanət etdi. Türklərin maraqlarına xəyanətdə, Azərbaycan xalqına xəyanətdə, Şərqin bütün xalqlarının maraqlarına xəyanətdə və müsəlmanlar üzərində müstəmləkə ağalığını saxlamaqda İngiltərə yardım etməkdə, Erməni-Tatar qırğınını təşkil etməkdə, Şamxor qırğının təşkilatını iddiam etmək, onu Azərbaycan talançı adlandırmaq. Qeyd edək ki, Rəsulzadə Stalindən sonraki fəaliyyətinə münasibətlə mənfi olmuş və o belə ifadə etmişdi. Baxmayaraq, biz bir vaxt dostu olmuşuq, lakin Stalin türk-tatar xalqlarının qəddar və quduz düşməni idi. Rəsulzadə Stalinlə olan yaxın əlaqələrini sonradan 1954-cü ildə Türkiyədəki Dünya qəzetində nəşr etdiyi Stalinlə İxtilal Xatirələri adlı əsərində yazmışdı. Qeyd edək ki, yaxın dostluq münasibətlərinə baxmayaraq, sonralar Rəsulzadənin də ailəsi Stalin qırğınından xilas ola bilmədi. Həyat yoldaşı Ümmülbanu xanım, analığı Maral xanım, övladları, qızları Ləşvət Xalidə, oğlu Azər və digər qohumlar həbs edilib Qazaxıstana, Taltı Kurqana göndərildi. Böyük oğlu Rəsul isə 1937-ci ildə həbs edib 1938-ci ilin 1-ci martında güllələdilər.